Qarabağ TV kanalının izləyiciləri və abunəçiləri. Hal-hazırda gördüyünüz kimi mən Novruz Bayramı şənliyindəyəm. İndi gördüyünüz kimi bugün ayın 21-idir. Bayramın artıq ikinci günü. Bildiyiniz kimi 6 gün burada bayram keçəcək. Ayın 26-sına kimi. İndi hal-hazırda konsertdəyəm. Burada bayram şənliyinin konsertini çəkirəm. Adam çoxdur bu günləri. Artıq bayramın ikinci günüdür. Həftə ayın 21-idir. Bildiyiniz kimi 6 gün bayram çəkəcək. Ayın 26-sına kimi. Hal-hazırda biz şəhərdəyik. Fəvvaralar meydanında. Bildiyiniz kimi.
dostlar, burada da gördüyünüz kimi Novruz şənliyi var. Elə bir ki, mən dünənləri deməli Qoşaqala qapısında yox idi şənlik. Deyəsən bir gündən başlayıb burada da. Həm fəvrallar meydanda keçir şənlik, bir də burada keçir. Çox insan axını var. Səhərlər gəlmək lazımdır bura. Bir rahat hərəkət eləyəsən, yoxsa. Burada qoğal verirlər hədiyə. Dadına baxmaq üçün bilmirəm. Görürsünüz kimi burada da nəsə pişirirlər. Dostlar, gördünüz kimi. Tantuni idi deyəsən, tantuni. Maşallah, xeyirlər, insan var burada. Kebab iyi gəlir, kebab istilənir. Gördüyünüz kimi dostlar. Burada da kebab pişirirlər. Gördüyünüz kimi burada suvenirlər satırlar, mağazadır. Xeyli turist var. Ən çox da İrandan gələnlərdir, Azərbaycan türkləridir, Güney Azərbaycan türkləri. İranın güneyindən gəlir, ora bizim ərazidir bildiyiniz kimi. Onlar Fars deyil, yəni Azərbaycanlılardır. İndi Farslar da aralarda var, onlar da gəlir. Burada samovar çayı verirlər. Dostlar, samovar çayı. Gördüyünüz kimi. Burada da desəm Maraş dondurmasıdır. Maraş dondurması. Dostlar. Biz kimi. Turist Information Center-dir. Turistlər gəlir, burada informasiya alır. Məlumat bürosudur. Nə lazım gəlirlər, məlumatlar alırlar. Həm xəritə, paketlarında xəritə planları, turizm marşrutları, bütün turizm şirkətlərinin adları, kitabçalar da xüsusi kitabçalar təqdim olunur. Gəlir, buradan ala bilərlər, məlumat. Qoşaqala qapısıdır. Bayramın şənliyin elə verdi. Burada da keçirdirir. Yəni tam olaraq həm içəri şəhərin içisində keçirdir. Qoşaqala qapısından girirsən içəri. Həm də ki, fəvrallar meydanda da keçirdir. Maşallah, çox gülür. Xeyli adam var. Mehdi gələr, bizə xəbər.
Hər o 126-sına aynı 26-sına kimi kəlliklər keçiriləcək bildiyiniz kimi. Bura bax, sizin kanalları izləyiciləri və abunəçiləri. Kanalıma abunə olun və daima videolarımı izləməyi unutmayın. Çalışdığım qədər yeni videolar sizə təqdim edəcəm. Gördüyünüz kimi buna satırlar. Bu da sonra çay istəndir. Üzərində mahalı Novruz kəndliyi idi. Deməli, çox gözəl də çalırlar bizim musiqiçilərimiz. Şənlik davam edir dostlar, indi gördüyünüz kimi. Davam edir, şənlik konserti. Təşəkkür edirik. Bir-birindən bizim müğənnilərimiz çıxır, ifadə edir, mahnılar. Mahnı ifadə edir. Xalq mahnılarımız. Yəqin altında nəsə beş var otel. Adam gərək bəxti olsun. Görsən, qanlı olanda belədir, hər tərəfdə qulluq eləyir. Yeni gələn qonaqlarımızı salamlayıram. Bayramınız mübarək olsun. Gör nə qədər yeni gələnimiz var, maşallah. Altında, əli yuxarıda, telefondan belə. Axşama qədər buradayıq. Axşam evə belə gedəcəksən, əli baş ağız alam gedir. Ama baxma da, maşallah, əlimiz həmişə yuxarı olsun, aşağı olmasın. İslam, istəyirəm bir şeir deyim, nə deyirsən? Sənin bu şeirlərin burada deyək, yenə. Nimətlər düzüm-düzüm, ləb-ləbi xurma üzüm, plovda qalıb gözüm. Novruz, gəl ha, Novruz, gəl. Mən şəxsən Novruzu gözləməzdim, o plovu yiyərdim. Zalətdə oturub Novruzu gözləyir.
Novruz bayramı dərin milli köklərə, zəngin adət, ənənələrə malik olmaqla xalqımızın ictimai və mədəni həyatında çox əhəmiyyətli bir hadisədir. Novruz həm də xalqımızın milli həmrəyliyinin rəmzidir. Düzdür, sadə? Bəli, əlbəttə. Milli həmrəylik var ki, bugün hamı birlikdə bizimlə buradadır. Bəli. Bu bir göstəricidir. Nəinki bizim azərbaycanlarımız, həmvətənlərimiz burada yaşayanlar, eyni zamanda şəhərimizin qonaqları da bizimlə həmrəydilər bugün. Çünki birlikdə Novruz bayramı keçirdirik. Gör necə həmrəyləşib ki, Maşa Midved. O da buradadır. Hə. Çosanan dostluq edir. Salamlayırlar bu arada bizi. Biz də sizi salamlayırıq. Yorulmayasınız. O ortadakı kimdir? Pendir, nədir o? Paxlavadır o. Paxlava da əl edir. Şəkər buramız çatmır. Paxlava da əl edir, amma paxlavanın ortasında qozu yoxdur. Davam eləyirik. İndi bu söhbətə şirinliyi, duzu bir sənətçimiz qatacaq. O da milli el adətini qoruyan bir sənətçilərdən biridir. Vaqif Şxəliyev gəlir. Gəlsin də. Teşekkür ederim. Bayramınız mübarek olsun bir daha.